Bilirsiniz, mən belə görüşlərin nəticələrinin belə deyək də, çox sürətli şəkildə cəmiyyətdə hiss olunacağına inanmıram. Çünki adətən belə görüşlər iki hissəyə bölünür. Cəmiyyətə, əhaliyə elan olunan hissəsi və pərdə arxası, belə deyək, qapalı qaplar arxasında aparılan hissəsi. Əsasən bu yük, siyasi yük, qapalı qapılar arxasında olan söhbətlər olur və onlar da tez bir zamanda həyata keçmir. Çünki burada tək Rusiya-Azərbaycan münasibətləri deyil, burada həm də 3-cü, 4-cü dövlətlərin maraqları və onların bu və digər formada münasibətləri də münasibətlərinə də təsir edir. Odur ki, bunların hamısı nəzərə alınır. Yəni, indiki məqamda Azərbaycana ard-arda Putinin, onun ardınca tam Türkiyə Cümhurbaşqanı tam Erdoğanın, sonra yenə Putinin səfərləri bunun mənəsini müsbət hal kimi qiymətləndirirəm. Çünki əgər bir hərəkətlilik varsa və bu hərəkətlilik Azərbaycanın yəni, ümumi xəttdə zaten hiss olunur, Azərbaycanın ziyanına deyilsə, çünki bu Azərbaycanın ziyanına olmadığını nədə izah edə bilər? Rusiya-Türkiyə yaxınlaşması fonunda Rusiyanın Azərbaycan əleyhinə atacağı addımlar indiki məqamda real görsənmir. Bundan əlavə Ermənistanda baş verən hakimiyyət dəyişikliyi və hazırki hakimiyyətin qərbə meyilliliyi və Rusiyaya ritorikası fonunda da Rusiya-Azərbaycan münasibətlərində gərginliyin olacağı inandırıcı deyil. Bütün bunların fonunda düşünürəm ki, Putin Azərbaycana səfəri Azərbaycan-Rusiya münasibətlərində Azərbaycanın indikindən daha çox maraqlarına təmin eləyəcək. Düzdür, yenə qeyd edirəm. Burada möhtəşəm qlobal bir dəyişiklik gözləmirəm. Nə Rusiya-Azərbaycan münasibətlərinin siyasi münasibətlərinin indiki vəziyyətində, nə də Qarabağ konfliktinin bu və ya digər formada dəyişikliyinə. Ola bilsin, hansısa belə deyək, planların təməlləri qoyula bilər, ilkin konturları razılaşdırıla bilər, amma konkret hiss olunacaq, bir anda hiss olunacaq dəyişikliklər təbii ki, olmayacaq. Bilirsiniz, bu biraz da belə deyək də, həmin gələn dövlətlərin və yaxud Azərbaycanın ünsiyyətdə olduğu dövlətlərin siyasi xarakterinin göstəricisidir. Yəni, kimsə dünyada deyə bilməz ki, Rusiya insan haqlarının müdafiəsi istiqamətində xüsusi fərqlənir və yaxud öndədir. Amma bilir Rusiya dövlət olaraq siyasi xarakterini, yəni hər zaman imperiya xarakterli, imperiyaya meyilli bir dövlət olub və imperiya siyasəti yürüdüb, bugün də onu davam elətdir və elə bir dövlətdən insan haqları və götürəndə ki, özünün də daxilində kifayət qədər siyasi məhbusu var və gəlib hansısa digər dövlətdə siyasi məhbuslardan danışması nə səmimi görünər, nə də realdır. Amma mən bu məsələdə qərbi də səmimi hesab eləmirəm. Çünki qərb bugünə qədər kağız üzərində və yaxud da bəyanatlarla, quru bəyanatlarla güya ki, həmin tutam siyasi məhbusları olsun, insan haqları olsun, demokratik dəyərlər olsun, bunları müdafiə elədiyini bəyan edir. Amma bütün razılaşmalar da tənqid elədiyi həmin Azərbaycan hökumətindən əldə edir, həmin hökumətlə ən yüksək səviyyədə əlaqələr qurur, həmin dövlətin başçısını belə deyək də, tənqid elədiyi İlham Əliyevi hər dəfə ən yüksək səviyyədə öz dövlətlərinə dəvət edirlər, qəbul edirlər, müqavilələr imzalanır, razılıqlar əldə olunur və hakimiyyətin legitimliyini tanıyırlar. Budur ki, mən belə deyək də, qərbi də bu məsələdə səmimi hesab eləmirəm. Qərb hər zaman Azərbaycandakı demokratik vəziyyətlə, insan haqları ilə, siyasi məhbuslarla Azərbaycan hakimiyyətindən alver eləyib. Öz maraqlarını təmin edənə qədər bu belə deyək də, bu tələbləri irəli sürüb, maraqlar təmin olunandan sonra bir gün içində bu belə deyək, iddialardan geri durublar. Yəni, əgər biz Azərbaycanda demokratik dəyişikliklərin olmasını istəyiriksə, siyasi məhbusların azad olunmasını istəyiriksə, demokratik bir dövlət qurmaq istəyiriksə, bunu bizim özümüz etməliyik. Yəni, Rusiya ilə qərbin və yaxud da İranla qərbin bu məsələdə fərqi nədədir? Bəziləri açıq səmimi etiraf edir. Məsələn, Rusiya etiraf edir ki, mənim demokratiya kimi bir dərdim yoxdur, Azərbaycanda insan haqları kimi bir dərdim yoxdur. Yəni, açıq maraqlı mövqeyini qoyur. Qərb bunu belə deyək, daha qeyri-səmimi şəkildə göstərir. Yəni, fərq budur. Yəni, biz, məsəl üçün, AK Parti olaraq heç bir zaman digər dövlətə ümid edib daxildə siyasət yürütməyin tərəfdarı deyilik, olmamışı olmayacaq da.